Heydər Əliyev Beynəlxalq Havalimanı Mərdəkan avtomobil yolunun Suraxanı dairəsi adlanan hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Bakı Nəqliyyat Agentliyindən verilən məlumata görə Mərdəkan istiqamətində hərəkətdə olan 99DH343 dövlət qeydiyyat nişanlı Mercedes markalı yük avtomobili Ayşən LTD şirkətinin müvəqqəti istismarında olan 171 nömrəli müntəzəm marşrut xətti üzrə 10DH116 dövlət qeydiyyat nişanlı sənişin avtobusuna çırpılıb. Məlumata görə, hadisə yük avtomobili sürücüsünün sükan arxasında yuxulaması səbəbindən baş verib. Nəticədə avtomobil idarə etmədən çıxaraq avtobusa dəyib və avtobus aşıb. Qəza nəticəsində 5 nəfər həyatını itirib, 21 nəfər isə xəstəxanaya çatdırılıb. Onlardan 11-i kişi, 10-u isə qadındır. Xəsarət alanlardan 8 nəfər kliniki tibbi mərkəzə, 13 nəfər 3 saylı kliniki şəhər xəstəxanasına yerləşdirilib. Hazırda yolun nəqliyyat vasitələri üçün açılması istiqamətində lazımı işlər görülür.